Vibrasi. Kalkın boğuna kısmı. Qırxdır günlük vətən müharibəsində arxasına baxmadan qaçan 10 min erməni əskəri bu günlərdə təxribat məqsədi ilə bir-iki belə video çəkib. Görüntülər Azərbaycan-Ermənistan sərhəddindəndir. Yenicə mövqeylənmiş 4 Azərbaycan əskərinin üzərinə 54 erməni dığası təxribat məqsədi ilə gəlmiş və havaya atəş açmışdır. Əlbəttə, dığaların çirkin niyyətindən xəbərdar olan yüksək hazırlıqlı Azərbaycan əskərinə onların bu təxribatına uymamaq barədə əmr gəlmişdi. Sərhədlərin bərpasının bu mərhələsində bu cür təxribat yaratmaqla münaqişə görüntüsü vermək və havadarları dırnaq arası Rusiya sülh məramlarının iki ölkənin sərhəddə dayanmasını istəyən ermənilərin çirkin niyyətləri əlbəttə ürəklərində qalacaq. Ne mamanı?